olmağı unutmayın. Mart ayının 27-si Ramazan ayının 17-ci günüdür. Martın 27-sində imsak vaxtı saat 05:05, iftar vaxtı isə saat 19:14-dədir. Ramazan ayının 17-ci gününün imsak duası belədir. İlahi, bugün məni salih əməllərə doğru yönəlt. Ehtiyac və arzularımı yerinə yetir. Ey izaha və suala ehtiyacsız, qəlblərdəkindən xəbərdar olan Allah, Məhəmmədə və pak əhli beytinə sənin salavatın olsun. İftar duası isə belədir. İlahi, sənin üçün oruç tutdum. Verdiyin ruzi ilə iftarımı açıram və sənə təvəkkül edirəm. Orucumu qəbul et. Həqiqətən sən duaları eşidən və hər şeyi bilənsən. Ey geniş bağışlama sahibi, mənim günahlarımı bağışla. Allah orucunuzu qəbul etsin.